Samux rayonu Karayeri qəsəbəsində yaşayan Allahverdiyevlər ailəsi 44 günlük savaş zamanı o hissi, həyəcanı iki qat yaşayıblar. Belə ki, ailənin iki oğlu ilk gündən ön cəbhədə döyüşlərdə olub. Onlardan biri qazi kimi evinə geri dönüb, digəri isə şəhidlik zirvəsinə ucalıb. Şuşa istiqamətində yaralanmışam. Qardaşımla da Füzuldə görüşmək şansım var idi. Bas gec idi deyə gecə idi. Görüşə bilmədim. Orxanın qardaşı Vüsalla son görüşü baş tutmur. Çünki Vüsal ondan sonra şəhadətə yüksəlir. Həmin gecəni böyük təəssüf hissi ilə xatırlayır Orxan. Ailənin üçüncü oğul övladı olan qazimiz müharibənin ilk günündən könüllü olaraq orduya yollanır. Murovdağ Füzuli istiqamətlərində vuruşur. Döyüş meydanında yolları kəsişsə də gecə saatları olduğundan və irəli hərəkət əmri verildiyindən qardaşı Vüsalı görə bilmir. İyun ayında yaşı günü. Nətə deyim, yaşını keçdi, səhərsədən orduya təhriz olundu, xidmət şeyinə. Bir üç aydan sonra müharibə döyüş bölgələrindən getdi. Ara bir danışırdıq, son vaxtlarda axırıncı danışığı ayın 30-u oldu, ondan sonra xəbərimiz olmadı. Üç qardaşı hərbi xidmətini başa vurub gəldiyindən özünün əsgər gedəcəyi günü səbirsizliklə gözləyirdi Vüsal. Evin son beşiyi bacısı ilə əkiz doğulmuşdu. İki otağın içində 7 nəfərlik bu ailənin bütün yükü isə 4 qardaşın üzərinə düşmüşdü. Günə muz dişləməklə ailəni dolandırıb qardaşlar. Böyük oğlum Dəniz Akademiyasında oxuyubdur. 7 ildir, 5 ildir oxuyubdur, 2 ildir evdə. İkinci oğlum da evlənib, 2 nə uşağı var. Üçüncü oğlum da qazidir, müharibəyə gedir Şuşaya və qolundan yaralanıbdır. Dördüncü, beşinci də ekizimdir. Ana deyir, 4 oğlundan biri qazi, digər isə şəhid olub. Allahverdiyevlər ailəsi oğullarının vətən yolunda xidməti ilə qürur duyur. Aysən Ələkbərova, Tahirə Teymur qızı, Ramin Mehdi, İTV Xəbər, Samux.